Hatta salah istiqbalı, qiblə istiqbalı Kəbə. Namazın şərtlərindən biri də qibləyə dönməkdir. Namazda qibləyə çevrilmək. Labud min istiqbalı qiblə. Namazda mütləq qibləyə dönmək lazımdır. İlla faqat an-nafilə fi's-səfər yəsih an-l-musafir fi's-səfər yusalli heyt an-nafilə faqat heyt təvəccəhət bid-dabə, ar-rahilə, al-qitar, as-siyara, at-tayra. Yalnız istisna burada nafilə namazı aiddir ki, insan nafilə səfərdə olarsa, nafilə namazını minikdə qıla bilər. Yəni istər maşında olsun, istər qatarda, istər təyyarədə olsun, istər fərq eləməsə, hər hansı bir minik üzərində olsun. Maşın o mini hansı tərəfə çevrilsə belə namaz səhihdir. Bu da təbii ki, nafilə namazına aiddir. Nəam. Və labud min duxulul vaqt. Fəla yəsihən yusalli qabla l-vaqt və yəhrum aləyhi təxirəs salah an vaqtiha. Namazın şərtlərindən biri də namazın vaxtının girməyidir. Namazı vaxtından əvvəl qılmaq batil namazı batil edir, namaz səhih deyil. Eləcə də ona namazı bilərəkdən, namazı vaxtından sonraya saxlamaq, gecikdirmək haramdır. Nəam. Şərtə təsə və l-axir sətrəl əvrə əv əxd kamilə zinə fəssalə. Və namazın şərtlərindən 9-cu, sonuncusu da övrət yerinin örtülməsi və kamil şəkildə bəzənməkdir. Əl-mərə tüqatlı cəmiəl bədən illə vəcəhə. Qadın bütün bədən üzünü, bədənini namazda örtür üzündən başqa. Və rəcul yəstur minə sürrə ilə rükbə. Kişinin isə vacib, farz olan köbəkdən dizinə qədərdir. Mə istihbab sətrəl ətiqəyn və əxd kamilə zinə fəssalə. Və eyni zamanda çiyinlərini də bağlamaq və kamil zinəti götürmək də müstəhəbdir. Vəllahu əlm. Düzünü Allah bilir.